Xəzər rayonu Binə qəsəbəsində yaşayan, yalnız soyadı açıqlanan İsmailov adlı şəxs Xəzər rayon polis idarəsinin 3-cü polis şöbəsinə ərizə ilə müraciət edərək bildirib ki, 2003-cü il təvəllüdlü qızı Əfsanə İsmailova yaşadıqları evdən çıxıb və bir daha geri dönməyib. Bu barədə Daxili İşlər Nazirliyi əhaliyə müraciət ünvanlayıb. Müraciətdə deyilir ki, Əfsanəni görənlərdən və yaxud da yerini bilənlərdən qeyd olunan əlaqə vasitələrindən birinə məlumat vermələri xahiş olunur. Məlumat üçün onu da qeyd edək ki, Əfsanə İsmailova bir neçə ay bundan əvvəl də itkin düşmüşdür. Həmin vaxt polis əməkdaşlarının keçirdiyi axtarış tədbirləri nəticəsində Əfsanə tapılaraq ailəsinə təhvil verilmişdir.